قُلِ اللَّهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاه والسلام على اشرف الانبياء والسيد المرسلين اما بعد. Şübhəsiz ki, bütün həmd sənalar uca Allaha məxsusdur. Ona həmd edir, ondan yardım və bağışlama diləyirik. Nəfslərimizin şərindən və pis əməllərimizdən Allaha sığınırıq. Allah Taala kimə hidayət verərsə ona azdıran olmaz, kimi də azdırarsa ona hidayət verən tapılmaz. Və şəhadət edirəm ki, Allahdan başqa ilah yoxdur, o təkdir, onun şəriki yoxdur. Və şəhadət edirəm ki, Muhammed sallallahu aleyhi və səlləm onun qulu və elçisidir. Allahın ona, ailəsinə və səhabələrinə salavat və salam olsun. Əziz qardaşlarım, Allahdan tam bir təqva ilə, haqqı ilə qorxun. Çünki təqva ilə nemətlər artar və bəlalar uzaqlaşar. Əziz müsəlmanlar, Allah bütün məxluqatın müqəddəratını və ömürlərinə əvvəlcədən təyin etmiş, nə edəcəklərini və nəticələrini yazmış, qazanclarını və mallarını paylaşdırmışdır. Hansınızın gözəl əməl işləyəcəyini imtihan etmək üçün həyatı və ölümü yaratmışdır. Ona görə də uca Allahın qəza qədərinə iman etmək imanın rükunlarından bir rükundur. Yer üzərində baş verən hər bir hərəkət və sükunət ancaq uca Allahın diləməsi və iradəsi ilə vardır. Kainatda olan hər bir şey uca Allahın tərəqqi və yaratması ilə vardır. Dünya çətinliklərlə və kədərlərlə doludur. Çətinliklərlə və qorxularla birlikdə yaradılmışdır. İsti və soyuq, sağlamlıq və xəstəlik, zənginlik və kasıbçılıq, cavanlıq və qocalıq və s. kimi həyatın zəruri göstəriciləri və çətinlikləri ilə insan mütləq qarşılaşır. Allah Taala Quran-ı Kərimdə buyurur: وَلَنَبْلُوَنَّهُمْ بِشَيْءٍ مِّنَ الْخَوْفِ وَالْجُعِ وَنَقْصٍ مِّنَ الْأَمْوَالِ وَالْأَنْفُسِ وَالثَّمَرَاتِ وَبَشِّرِ الصَّابِرِينَ. Biz sizi biraz qorxu, biraz aclıq, biraz da mal dövlət, insan və məhsul itkisi ilə sınayacağıq. Sən səbr edənlərə müjdə ver. Bəqərə surəsinin 155-ci ayəsi. Müsibətlər səmimi olanla yalançını ayıran imtihanlardır. Necə ki Allah Taala buyurur: أَحَسِبَ النَّاسُ أَنْ يُتْرَكُوا أَنْ يَقُولُوا آمَنَّا وَهُمْ لَا يُفْتَنُونَ وَلَقَدْ فَتَنَّا الَّذِينَ مِنْ قَبْلِهِمْ فَلَيَعْلَمَنَّ اللَّهُ الَّذِينَ صَدَقُوا وَلَيَعْلَمَنَّ الْكَاذِبِينَ. İnsanlar yalnız iman gətirdik demələriylə onlardan əl çəkilib imtihan olunmayacaqlarını mı zənn edirlər? Biz onlardan əvvəlkiləri, keçmiş ümmətləri də imtihana çəkmişdik. Şübhəsiz ki, Allah düz danışanları da yalançıları da çox gözəl tanıyır. Ənkəbut surəsinin 2-3-cü ayələri. Nəfs ancaq sınaqlarla təmizlənər, müsibətlər də həqiqi adamları və həqiqətləri ortaya çıxarar. İbn-i Cəvzi rəhmətullah aleyh buyurur ki, həyatını müsibətsiz bir şəkildə davam etməsini istəyən mükəlləfiyyəti anlamamış və təslimiyyəti tam mənası ilə qavraya bilməmişdir. Mömin olsun və yaxud kafir olsun, hər bir kəs mütləq ağrı acını dadacaqdır. Həyat məşəqqətlər və təhlükələr üzərində qurulmuşdur. Kimsə imtihan edilməkdən və ağrılardan tamamilə xalis olmağı ümid etməsin. İnsan öz ömrünü nemətlərin dəyişməsi və müsibətləri qarşılamaq ilə keçirər. Fəsillər bir-birini qovub əvəz elədiyi kimi çətinliklərlə asanlıqlar da bir-birini əvəz edir. İmtihan yalnız insanların başına gələn bəla və müsibətlər deyil və yaxud müsibət yalnız insanların başına gələn bəlalar deyil. Asi və itaətsiz övlad ata üçün bir imtihandır. Asi və itaətsiz qadın kişi üçün bir imtihandır. Çox danışan qaynana gəlin üçün bir imtihandır. Bacarıqsız işçi müdür üçün bir imtihandır. Xəstələr sağlamlar üçün bir imtihandır. Zalim başçı cəmaat üçün bir imtihandır. İmtihan istəklərin və arzuların əksinin reallaşmasından başqa bir şey deyil. Bu imtihanlara səbr edib əzmkarlıq göstərənlər mükafatını alar, qəzəblənib işləri korlayanlar isə özlərindən başqa heç kimə zərər verməzlər. Hər kəs mütləq imtihanın acısını dadacaqdır. Lakin bəzilərinin imtihanı az, bəzilərininki isə çox olur.
mömin özünə əzab edilməməsi üçün, edilməsi üçün deyil, təmizlənməsi üçün imtihan edilir. Xoşbəxtlik anında fitnələrlə, çətinlik anında isə müsibətlərlə sınanır. Allah Taala Qur'an-ı Kerimdə buyurur: "Və qatta'nahum fil ardı umamə minhumus salihun və minhum dunə zalik və balavnahum bil hasanati və seyyiati lallahum yercun." Biz onları yer üzərində ümmətlərə böldük. İçərlərində əməl salih olanlar və olmayanlar var. Biz onları yaxşılıq və pisliklə sınadıq ki, bəlkə doğru yola gələrlər. Ərəf surəsinin 168-ci ayəsi. İstənməyən, xoşlanmayan şey sevilən bir şeyi öz bərabərində gətirə bilər. Həmçinin istənən, xoşlanan bir şey də sevilməyən, xoşlanmayan bir şeyi öz bərabərində gətirə bilər. Sevindirici şeylər tərəfindən sənə zərər gəlməyəcəyini sanma. Ola bilsin, ən yaxşı övladın səni gələcəkdə çox məyus etsin. Ən gözəl ticarətin səni müflis edən amil olsun. Zərər verici şeylər tərəfindən də sənə sevindirici şeylərin gəlməsindən ümidini üzmə. Ola bilsin, ən nadinc və ən xoşlamadığın evladın səni Allah qatında ucalsın. Xeyir və bərəkət ummadığın ticarət isə sonradan dolub daşsın. Gün doğmadan nələr doğar, Allah bilir. Allah Taala Qur'an-ı Kerimdə buyurur: وَعَسَى أَنْ تَكْرَهُوا شَيْئًا وَهُوَ خَيْرٌ لَكُمْ وَعَسَى أَنْ تُحِبُّوا شَيْئًا وَهُوَ شَرٌّ لَكُمْ وَاللَّهُ يَعْلَمُ وَأَنْتُمْ لَا تَعْلَمُونَ Bəzən xoşlamadığınız bir şey sizin üçün xeyirli, bəzən də xoşladığınız bir şey sizin üçün zərərli ola bilər. Allah bilənləri siz bilmirsiniz. Nəfsini başına müsibət gəlmədən əvvəl müsibətlərə psixoloji olaraq alışdır ki, baş verdikdə təsiri yüngül olsun. Müsibət qarşısında qayğılanma, narahat olma, bəlaların Allah qatında müəyyən bir müddəti və suroku vardır. Qəzəbli olma, qəzəblə danışma, bəlkə dilin dediyi bir kəlmə insanı məhv etsin. Sağlam və möhkəm bir mömin böyük hadisələr qarşısında belə dözümlülük və sabitlik göstərər. Qəlbi dəyişməz, dili isə şikayətçi olmaz. Çətinliklər və sıxıntılar mərhələsini şikayətçi olmadan keçmək üçün mükafatı xatırlayıb və hadisəni sadə bir şey hesab edərək nəfsinə müsibəti yüngülləşdir. Ağıllı kəslər müsibət anında düşmənlərinin istehzasına məruz qalmamaq üçün müsibətlərə qarşı dözüm göstərməyə davam edərlər. Düşmən sənin müsibətə uğradığını görüncə sevinər və xoşbəxt olar. İbn-i Qeyyim rəhmətullah aleyh buyurur ki, hüzün, qəm, qüssə, kədər qəlbi zəiflədir, əzmi, iradəni, qətiyyəti azaldır. Şeytan üçün mömini sıxıntılı görməkdən daha sevimli bir hal yoxdur. Yorğunluğunu və əziyyətini gizlətmək seçilmiş insanların xüsusiyyətlərindəndir. Bəlanın atəşinə, ağrı acısına səbr et, çünki onun vaxtı, müddəti çox tez bir zamanda sona çatar. İşin əsası bir neçə gün əvvəl müsibətin əvvəlində səbirli olmaqdır. Həlak olanlar ancaq işin əvvəlində güclərini və dözümlülüklərini itirdikləri üçün həlak olmuşlar. Asanlığın, rahatçılığın gec gəlməsi səni səbirdən yayındırmasın, ümidini itirməsin. Qurtuluş yeni doğulan uşağa bənzəyir. Vaxtından əvvəl gələrsə, sahibinə zərər verər və yaxud şikəst və problemli doğular. Səbr edənlər savabın ən xeyrlisi ilə mükafatlandırılarlar. Necə ki Allah Taala buyurur: "Vələnəziyənəlləzina səbəru əcrəhum bi əhsəni mə kənu yəməlun. Mən əmilə salihan min zəkərin əv unfə və huvə mümin fələnuhiyyənəhu həyətən tayyibə vələnəziyənəhum əcrəhum bi əhsəni mə kənu yəməlun." Allah Taala buyurur: "Səbirli olanlara etdikləri yaxşı əməllərə görə mükafatlarını verəcəyik. Mömin olaraq yaxşı iş görən kişi və qadınlara əlbəttə gözəl həyat bəxş edəcək və etdikləri ən yaxşı əməllərə görə onları mütləq mükafatlandıracaq." Nəhl surəsinin 96-97-ci ayələri. Yəni onların əcirləri qat-qat veriləcək. Onlar səbr etmələri ilə ilk dəfə hətta saysız, hesabsız əcir və savab qazanacaqlar. Allah Taala onlarla birlikdədir, zəfər və qurtuluş isə səbirlədir. Ey imtihan edilən qardaşlarım,
Rəbbin ancaq sənə vermək üçün əlindən alar. Sabit etmək üçün məhrum edər. Daha böyük təhlükəyə düşməmək üçün bəzən xəstələndirər və mane olar. Rəbbin ancaq bağışlanmaq üçün səni imtihan edər. Təmizlənmən üçün səni sınayar, nemətlərlə imtihan edər və müsibətlərlə də başa düşən üçün nemətləndirər. Vaxtını sənin üçün əzəldən yazılmış ruzunu düşünərək keçirmə. Həyatda olduğu müddətcə ruzin gələcəkdir. Yenilməz güc və qüdrət sahibi olan Uca Allah belə buyurur. وَمَا مِنْ دَابَّةٍ فِي الْأَرْضِ إِلَّا عَلَى اللَّهِ رِزْقُهَا وَيَعْلَمُ مُسْتَقَرَّهَا وَمُسْتَوْدَعَهَا كُلِّ فِي كِتَابٍ مُبِينٍ Yer üzərində elə bir canlı yoxdur ki, onun ruzisini Allah verməsin. Allah onların qərar tutduqları yeri də, qorunub saxlandıqları yeri də bilir. Bunların hamısı açıq aydın kitabda, Lövh-i Məhfuzda mövcuddur. Hud surəsinin 6-cı ayəsi. Hikməti ilə uyğun görüb, sənə ruzi və naliyyət yollarından birini bağlasa, rəhman və rəhim olduğu üçün, sənə rəhm etdiyi üçün, ondan daha faydalı bir qapını mütləq sənə açar. İmtihan olunmaqla yaxşı insanların, yaxşıların əcri, savabı daha da artar. Səd ibn Əbu Vaqqas radiyallahu anh buyurur ki, Ey Allahın Rəsulu, insanlardan hansılarının imtihanı daha şiddətlidir? Peyğəmbər sallallahu aleyhi ve sellem belə cavab verir. Peyğəmbərlər, sonra salihlər, daha sonra da bu sıralama imanı üstünlük sırasına görə davam edir. İnsan dini, imanı ölçüsünə görə imtihana tabi tutulur. Dinində möhkəmlik varsa müsibəti artar, dinində imanda zəiflik varsa müsibəti yüngülləşər. Mömin yer üzərində heç bir günahı olmadan yürüyənə qədər müsibətə uğramağa davam edər, hədisi İmam Buxarı rivayət etmişdir. İmtihan yolu çətin bir keçiddir. Adəm Peyğəmbər bu yolda yoruldu. İbrahim Peyğəmbər ateşə atıldı. İsmail Peyğəmbər qurban olmaq üçün qəbul edildi. Yunus Peyğəmbər balığın qarnına atıldı. Xəstəlik Əyyub Peyğəmbərin belini büktü. Yusuf Peyğəmbər çox ucuz aşağı bir qiymətə satıldı. Yalanla quyuya atıldı və zülmə məruz qalıb həbsxanaya qoyuldu. Peyğəmbərimiz Muhammad sallallahu aleyhi sələm isə müxtəlif təqiblərə məruz qaldı və müxtəlif əziyyətlərlə qarşı-qarşıya qaldı. Sən də bu imtihan və sınaq yolunda yürüməkdəsən və irəliləməkdəsən. Allah qədəmlərini sabit etsin. Yolun Allah yolu isə qorxma, irəlilə, büdrəyə bilərsən, amma düşməzsən. Bunu unutma. Dünya heç bir kimsə üçün problemlərdən xali qalmadı. Kimsə ondan əldə etmək istədiyini tam mənası ilə əldə edə bilmədi. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah kimə xeyir istəsə ona müsibət verər. Hədisi İmam Buxarı rivayət etmişdir. Elm əhlindən bəziləri buyurur ki, Allahın cənnət üçün yaratdığı kimsənin başına davamlı çətinliklər və sıxıntılar gələr. Həqiqi bəla müsibət, dində, imanda olan müsibətdir. Allah bizi dinimizdə müsibətə düşər eləməsin. Bunun xaricindəki müsibətlər, sıxıntılar, çətinliklər isə dərəcələrin artmasına və günahların silinməsinə səbəb olan afiyətdir, sağlamlıqdır, üstünlükdür. Allaha yaxınlaşdırmayan hər bir nemət əslində bir bəladır. Dünyada əldə edə bildiyin şeylər üçün, əldə edə bilmədiyin şeylər üçün üzülmə. İnsanlar dünyaya əhəmiyyət verdikləri qədər Allah dərgahında cəzalandırırlar. Dünya ilə sevinmək, dünya ilə sevinmək, onun üçün üzülmək, onunla ağlayıb onunla gülmək, ona bağlanmaq müsibət anında üzülməyin ana qaynağıdır. Fani bir qaynağın üzərində əsas quranlar niyə də üzülməsinlər ki? Dərdi dünya olanın dünya qədər dərdi olar. Dünyanın acıları onun ləzzətlərindən, qəm, qüssə, hüzün və kədərləri isə onun sevinclərindən doğar. Ləzzətləri acılar, acıları isə rahatçılıqlar gətirər. Əziz qardaşlarım, çatışmamazlıqlarınızı tamamla, qüsur və səhvlərindən dön və Allahın qapısına dayanıb ona yalvar. Dua et ki, Allah səni bağışlasın və sabit etsin. Başına gələn bəlanın tez bir zamanda yox olub gedəcəyini bilsən,
sıxıntın yüngülləşər. İnsanların əlinə baxmaqdan gözləntini kəs ki, onların ən zəngini olasan. Ümitsizliyə qapanma, tərk edilərsən. Allahdan ümidini ancaq kafirlər kəsər. Ümid etmək Allahı tanımağın ta özüdür. Allahın nemətlərinin saysız, hesabsız olduğunu xatırla, qədərinə razı qalaraq üzüntünü dəf et. Gecə nə qədər uzansa da, sabah mütləq açılacaqdır. Üzüntünün sonu qurtuluşun başlanğıcıdır. Həyat həmişə eyni hal üzərində davam etmir. Hər bir çətinlikdən sonra mütləq bir asanlıq gəlir. Allah təala buyurur, فَإِنَّ مَعَ الْعُسْرِ يُسْرًا اِنَّ مَعَ الْعُسْرِ يُسْرًا Şübhəsiz ki, hər bir çətinlikdən sonra bir asanlıq gəlir. Yəni, asanlıq yalnız çətinliklərlə hasil olur. Həqiqətən, hər bir çətinlikdən sonra asanlıq gəlir. Şərh surəsinin 5-6-cı ayələri. Ümitsizliyə qapanma, Allaha boyun əy ki, qurtulasan, xilas olasan. Allaha möhkəm sarılan bir kimsə səbir bardağından içərsə, ona mütləq bir çıxış yolu açılar. Yaqub Peyğəmbər Yusifi itirincə və uzun müddət ondan heç bir xəbər ala bilməyincə, arxasınca Bünyamini də itirincə, xilas olacağından yenə də ümidini kəsmədi. Əksinə, ümid edirəm ki, Allah onların hamısını birlikdə məni geri qaytaracaqdır, dedi. Müsibətlərin arxa-arxaya gəlməsi səni ümidsiz etməsin. Müsəlman qardaşlarım, bütün həmsanalar yalnız üzə Rəbbimiz olan Allah üçündür. Dərdimizdən və halımızdan yalnız ona şikayət edirik. Çıxış yolları və qapılar üzünə bağlandığında sıxıntıların aradan qalxması və bəlaların uzaqlaşdırılması üçün ancaq Allaha əlini aç, ondan istə. Gecənin zülməti, qaranlığı hər şey bir paltar kimi örtdüyündə gecənin o qaranlığında üzünü səmaya çevir və yalvarmaq üçün Allaha tərəf əllərini aç və kərim olan Allahdan sıxıntılarının uzaqlaşmasını və işlərinin asanlaşmasını istə. Dua səmimi bir qəlb və güclü bir istəklə olarsa, Allah qatından geri çevrilməz. Allah təala buyurur, Əmmə yücibül muddarra idə dəə və yəkşibüsü və yəcəlikum xuləfəl ard ə iləhum mə Allah qalilə mə tətəkkərun. Darda qalan kimsə yalvardığı zaman ona cavab verən, ondan şəri uzaqlaşdıran və sizi yeryüzünün varisləri edən kimdir? Heç Allahla yanaşı başqa məbudunuz, ilahınız varmı? Siz necə də az düşünürsünüz? Nəml surəsinin 62-ci ayəsi. Hər şeyə gücü yetən Allaha təvəkkül et. Təvazukarlıqla ona boyun əyərək ona sığın. Ona sığın ki, sənə çıxış qapısını açsın. Hudeyl ibn-i İyad rəhmətullah aleyh buyurur ki, insanlardan gözləntini kəssən və onlardan heç bir şey istəməsən, Rəbbin sənə hər istədiyini verər. İbrahim zövcəsi Həcəri və oğlu İsmailı heç bir yaşıllıq və su olmayan bir vadinin çölün düzündə tərk etdi. Sonra İbrahim əleyhissalam böyük bir nemət olaraq ona İsmail əleyhissalam oğlu övladı verildi və oğluna peyğəmbərlik verildi. İşini Allaha həvalə edən Allahın imtihanından uğurlu keçər. Həmçinin Yunus peyğəmbərin duasını çox et. Necə ki, Allah təala Qurani Kərimdə buyurur, وَذَنُّونِ اِذْ ذَهَبَ مُغَادِبًا فَظَنَّ أَلَّا نَقْدِرَ عَلَيْهِ فَنَادَى فِي الظُّلُمَاتِ أَلَّا إِلَٰهَ إِلَّا أَنْتَ سُبْحَانَكَ اِنِّي كُنْتُ مِنَ الظَّالِمِينَ Yunus peyğəmbəri də yada sal. Bir zaman o, qəzəblənərək qövmündən ayrılıb getmiş və ona gücümüz çatmayacağını güman etmişdi. Sonra da zülümətlər içərisində, yəni balığın qarnında yalvarıb belə demişdi, belə dua etmişdi. Səndən başqa heç bir ilah yoxdur, sən paksan, müqəddəssən, mən isə öz nəfsimə zülm edənlərdənəm. Ənbiya surəsinin 87-ci ayəsi. Peyğəmbər sallallahu aleyhi səlləm buyurur ki, bu dua ilə dua edən sıxıntılı bir kimsənin sıxıntısını Allah təala mütləq uzaqlaşdırar. Qorumanı uca Allaha burax və ümidini ona bağla. İşini Ər-Rahim olan Allaha həvalə et və ondan qurtuluş dilə. İnsanların əlinə baxma və onlardan nəsə ummağı və gözləntini kəs.
səcdə anı, gecənin son üçdə bir hissəsi və s. bu kimi duaların qəbul olması üçün əfsəl olan vaxtları təqib et. Həmin vaxtlarda uca Allaha çoxlu dualar et. İmanının imtihanın uzun sürməsini görüb nə badə çoxlu dua etməkdən usanasan, narahat olasan, Allah Taalanın rəhmətindən ümidini kəsmə. Müsibət, bəla uzun sürsə belə qurtuluş yaxındır. Hər qapını açan Allah o qapını da sənin üçün açacaq. O kərimdir. Necə ki Allah Taala Qurani Kərimdə buyurur: "Va iyyamsaska Allahu bidurrin fala kashfalahu illa hu va iyyamsaska bixeyrin fahu ala kulli şeyin qadir." Əgər Allah sənə bir zərər vurmaq istəsə, bunun qarşısını ondan başqa heç kim ala bilməz. Əgər Allah sənə bir xeyir toxundurmaq istəsə, heç kəs ona mane ola bilməz. O hər şeyə qadirdir. Hər şey Allahın istədiyi ilə olur. Allah Taala Qurani Kərimdə üç yerdə hər şeyin Allahın istədiyi ilə olduğunu vurğulayaraq belə buyurur: وَلَكِنَّ اللّٰهَ يَفْعَلُ مَا يُرِيدْ اِنَّ اللّٰهَ يَفْعَلُ مَا يُرِيدْ فَعَالٌ لِمَا يُرِيدْ Ərəbcə bilən hər bir kəs bilir ki, اِنَّ وَلَكِنْ وَفَعَال Ərəb dilində tovkid, yəni bir şeyin daha şiddətli bir şəkildə icra olunmasını bildirən hərflərdir. Allah Taala buyurur ki, həqiqətən Allah istədiyini edir. Həqiqətən Allahın istədiyi olur. Həqiqətən də Allah istədiyi hər bir şey edir. Yəni Allah istəsə, sənə xeyir qapısını açmaq Allah üçün heç bir şeydir. Zəkəriyyənin yaşından çox keçmişdi, yəni artıq çox qocalmışdı. Ancaq buna baxmayaraq, sonradan ona insanların ən üstünlərindən və peyğəmbərlərdən biri əta olunur. Xanımı, bu olacaq bir şey deyil, mən qocalıb əldən düşmüş bir qarıyam, ərim də ixtiyar yaşına çatmış bir qoca kişi ikən bizim necə uşağımız ola bilər, dediyi halda Allah Taala onlara bir oğlan uşağı bəxş edir. Əgər ruzin daralarsa çoxlu istiğfar və tövbə et, çünki günahlar insanın həyatının bərəkətini aparır. Duanın qəbul olmasına dair bir əsər əlamət görməsən, həyatını, halını gözdən keçir. Bəlkə tövbən səmimi deyil, bəlkə istiğfarın çatışmır, onda onu düzəlt. Sonra təkrar duaya yönəl, sədəqə çıxart. Allah qatında cömərd və səxavətli insandan daha yaxşı olanı yoxdur. Ehtiyac sahiblərini axtarıb tapın, çünki sədəqə və xeyirxah əməllər bəlanı uzaqlaşdırıb dəf edir. Gizli sədəqə odu su söndürdüyü kimi Allahın qəzəbini eləcə söndürür. Sıxıntı səndən gedincə Allah Subhanahu Taala'ya çoxlu həmd səna ilə. Həmçini bil ki, sağlamlıqla, salamatçılıqla, rahatçılıqla aldanmaq bəlanın ən böyüdür. Çünki cəza gecikdirilə bilər. Çünki rahatçılıqlar insanı passiv edir. Ağıllı, müdrik insan sonunu düşünən, Allahın qədərinə inanan kimsədir. Necə ki Allah Taala buyurur: "Qul lə yusibənə illə mə kətəballahu lənə huva məulənə və aləllahi fəliyətəvəkkəlil müminun." Allah Taala buyurur ki: "De, Allahın bizim üçün yazdığından başqa bizim başımıza heç nə gələ bilməz. O bizim himayədarımızdır. Qoy möminlər Allah Subhanahu Taala'ya təvəkkül etsin." Əziz müsəlmanlar, bilin və agah olun ki, zənginlik və kasıbçılıq, sağlamlıq və xəstəlik, güc və zəiflik insanların həyatında tez-tez yerini dəyişir. Fəsillər, aylar, günlər bir-birini əvəz etdiyi kimi bunlar da bir-birini əvəz edir. Hər dəqiqənin öz hökmü var. Bugünkü halın səni aldatmasın, sabahını düşün. Bugün zənginsən, sabah kasıb. Bugün güclüsən, sabah zəif. Bugün gözəlsən, sabah çirkin. Bugün vəzifədəsən, sabah təqaüddə. Bugün gəncsən, sabah yaşlı. Bugün sağsan, sabah xəstə və yaxud ölü. Həyat insanı heç vaxt eyni hal üzərində buraxmaz. Dünya insanları köhnəldir, amma özü köhnəlmir. Xoşbəxt insan davamlı təqva ilə davranandır. Zəngin olarsa təqva onu daha da gözəlləşdirər, kasıb olarsa qəlbi zənginləşər. Müsibətə uğrayarsa təqva onu topardlayar, ayağa qaldırar. Hər bir halda təqvalı davran. Onunla ancaq darlıqda bolluq, xəstəlikdə salamatçılıq,
rahatçılıq, kasıbçılıqda isə mənəvi bir zənginlik taparsan. Qədəri uzaqlaşdırmaq üçün, yazını pozmaq üçün heç bir hilə yoxdur. Qədərdə olmayanı əldə etmək üçün isə heç bir yol yoxdur. Halına razı olmaq və uca Allaha təvəkkül etmək qədərinə razı qalmağa sənə kömək edəcək. Əks təqdirdə, müsibət başına gəlincə pislənməyə layiq olacaqsan. Qədərdən heç cür qaçış yoxdur. Müdrik insanlardan birinə zənginlik nədir deyə soruşduqda, o belə cavab vermişdir. Sənə yetən qədərinə razı qalmaq. Şureyh rəhmətullah əleyh buyurur ki, əgər bir qul müsibətə düşər olarsa, onun üçün üç xeyirli nemət var. Birincisi, müsibət dinində olmamışdır. Yəni, müsibətin dinində olması nə deməkdir? İnsanın dindən çıxması, insanın dində baş verən güclü zəifliyi. Ona görə sələflər həmişə deyərdir ki, Ya Rabbi, Ya Rabbi, bizi dinimizdə müsibətə düşər eləmə. Yəni, dində olan müsibət insanı nə edir? Həlak edir. Dünyada olan müsibət insanı nə edir? Əgər səbr eləsə, onun üçün kəffarədir. Şureyh radiyallahu rəhmətullah əleyh buyurur ki, əgər bir qul müsibətə düşər olarsa, bu müsibətin içərisində, bu hadisədə onun üçün üç xeyirli şey vardır. Birincisi, müsibət onun dinində olmamışdır. İkincisi, olduğundan daha böyük bir şəkildə olmamışdır. Üçüncüsü isə Allah subhanahu ta'ala bu müsibət içərisində onu səbr eləməklə özləndirmişdir. Şeyxülislam İbn Teymiyyə rəhmətullah əleyh buyurur ki, səni Allaha yaxınlaşdıran müsibət, səni Allahdan uzaqlaşdıran nemətdən daha xeyirlidir. Səni Allaha yaxınlaşdıran müsibət, səni Allahdan uzaqlaşdıran nemətdən daha xeyirlidir. Çalış müsibət anında hər zaman Allah barəsində gözəl zəndə ol. Necə ki, Şeyxülislam yenə buyurur, Allah insanın yoluna bir daş qoyar, insan onu maniyə zənn edər. Əslində, Allah təala onu, o daşı, insanı cənnətə aparmaq üçün bir körpə eləmişdir. Amma insan nədir? Onu sonradan dərk edir, sonradan başa düşür. Allah bizi eşidib faydalanlardan eləsin. Və ən son olaraq sizi müjdəli bir hədis xatırlayıb, sizlərə müjdəli bir hədis xatırlayıb, söhbətimizi yekunlaşdırmaq istəyirəm. Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Hüreyrə radiyallahu anhudan gələn bir hədisdə buyurur ki, Allahın yollarda gəzib dolaşan, Allahı yad edən, insanları, ya Allahı yad edən insanları axtaran, Allahı zikr eləyən, elm məclislərinə yığılan insanları axtaran mələkləri vardır. Onlar Allahı yad edən bir cəmaatı gördükləri zaman bir-birlərini çağırıb, axtardıqlarınızın yanına gəlin deyərlər. Sonra onlar bu cəmaatı öz qanadları ilə dünya səmasına dək əhatə alarlar. Elə həmin vaxt Rəbbi mələklərdən hər şey onlardan daha yaxşı bildiyi halda soruşar. Qullarım nə deyirlər, mələklər? Onlar sənin şəninə təriflər deyir, səni uca tutur, səni həm səna ilə təsdiq edir və səni həddən artıq tərifləyirlər deyə cavab verərlər. Allah təala soruşar, məyər onlar məni görüblər, mələklər xeyr, vallahi ki, onlar səni görməyiblər, deyərlər. Allah yenə soruşar, bəs məni görsəydilər necə olardılar, mələklər belə deyər, əgər onlar səni görsəydilər, bundan daha çox sənə ibadət edər, səni tərifləyər, sənə həm səna ilə şənini uca tutardılar. Səni həm səna ilə təsdiq edər, sənin şənini uca tutardılar. Allah təala yenə mələklərdən soruşur, onlar məndən nə istəyir? Mələklər belə cavab verir, onlar səndən cənnəti istəyir. Allah təala soruşur, məyər onlar cənnəti görüblərmi? Mələklər belə deyir, xeyr, ya Rab, vallahi ki, onlar cənnəti görməyiblər. Allah təala soruşur, bəs onu görsəydilər necə olardı? Mələklər deyir ki, əgər onu görsəydilər, daha əzimlə ona can atar, daha inadla onu diləyər və daha çox ona rəğbətlə çalışardılar, arzulayardılar. Allah təala soruşur, onlar nədən mənə sığınır? Mələklər
cəhənnəm odundan deyərlər. Allah təala soruşar, məyər onlar cəhənnəmi görüblərmi? Mələklər belə deyər, xeyr, ya Rabbi, vallahi ki, onlar cəhənnəmi görməyiblər. Allah təala soruşur, bəs onu görsəydilər necə olardı? Mələklər, əgər onlar onu görsəydilər, ondan daha uzağa qaçmağa çalışar və ondan daha çox çəkinərdilər. Allah təala buyurur, mələkləri şahid tutaraq buyurur ki, şahid olun ki, mən onları bağışladım. Bu vaxt mələklərdən biri belə deyir, bu cəmaatın arasında olan filan kəs onlarla yoldaşlıq edən kimsələrdən deyil, sadəcə olaraq öz ehtiyacı üzündən ora gəlmişdir. Allah təala buyurur ki, onlar elə bir qövmdir ki, onların yanına gələn bədbəxt olmaz. Və başqa bir rəvayətdə, elə ki, onu da əhv etdim deyə Allah subhanahu ta'ala buyurmaqdadır. Allah subhanahu ta'ala bizi eşidib, faydalanan qullardan eləsin. Allah ta'ala müsibət anında bizi hər zaman sabit eləsin. Allah ta'ala xəstələrimizə şəfa, dərdlərimizə dərman versin. Bizləri riyadan, nifaqdan, bədbəxtçilikdən, hər cür xəstəlikdən, qəzadan, bəladan, tənbəllikdən, acizlikdən, zəlil olmaqdan, zülüm görməkdən, azdıran zənginlik və azdıran kasıbçılıqdan, şeytan və nəfsin şərindən, düşmən qələbəsindən, pis davranışlardan, bidət və zəlalətə düşməkdən, ixlassız əməldən, hər növ günahdan, küfrə girməkdən, rəzil ömürdən, ölərkən gələcək fitnələrdən, dinimizə, dünyamıza zərər verəcək şeylərdən bizləri qorusun. Və axirə dəvanə əl-həmdülilləhi rabbil ələmin. Və sallallahu səlləm alə nəbiyyilə Muhammed və alə əlihi və sahbihi və səlləm. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم